Salam əziz izləyicilərimiz, hər birinizi salamlayıram. Hal-hazırda Şəhid Analarına Yardım Fondu kanalını izləyirsiniz. Şəhid Analarına Yardım Fondu kanalının karvanı hazırda Göyçay rayonunun Şəkər kəndindədir. Seyid Əhməd babamızın təşəbbüsü ilə gəlmişik. Şəhid Elnur Məhərrəmov qardaşımızın evini tikirik. Bax, bu çətin şəraitdə yaşayan, belə bir vəziyyətdə yaşayan bir ailəyə bu ev hava su kimi lazımdır. Ona görə də bütün bizi izləyən izləyicilərimizə kart hesablarımızı təqdim eləyəcəyik. Birazdan görərsiniz. Hər kəs kart hesablarımızdan dəstək ola bilər, kömək ola bilər. Allah sizin kimi dəyərli xalqımızı var eləsin. Şəhid Analarına Yardım Fondu kanalı hər zaman evi olmayan, kirayə şəraitində yaşayan şəhid ailələrinin yanında olub. Hal-hazırda xeyriyyəçi qardaşlarımız və xalqımızın birliyi ilə Göyçay rayonunun Şəkər kəndində bax bu vəziyyətdə yaşayan şəhid ailəsi üçün evimizin tikinti işlərini aparırıq. Birazdan izləyəcəksiniz görülən çəkilişlərimizdə işlərimizin hamısını sizlərə göstərəcəm inşallah. Şəhid Analarına Yardım Fondu kanalına hər kəs abunə olsun. Bildirişləri aktiv etməyi unutmayın. Hər kəs öz köməyini, öz dəstəyini göstərsin. Hal-hazırda ekranda Kapital bank kartımızı görürsünüz. Şəhid anası, Şəhid Vahid Qurbanov qardaşımızın anası, Şəhid Analarına Yardım Fondu kanalının Azərbaycanda hüquqi rəhbərinin adına məxsus kartımızdır. Hal-hazırda xaricdən dəstək olmaq istəyən izləyicilərimiz üçün isə Sberbank Rusiya kartımız ekranda sizlərə göstərilir. Buyurub, Sberbank Rusiya kartımıza dəstək ola bilərsiniz. Qırağda, xaricdə yaşayan həmyerlilərimiz. Allah hər birinizi var eləsin. Buyurun, videomuzu zəhmət olmasa indi sona qədər izləyin. Salam olsun dəyərli dostlarımıza. Hamınızı salamlayıram. Allah hər birinizi var eləsin dəyərli dostlarımız. Allah hamınızın köməyinizdə dursun. Artıq evimizin krişası, dam örtüyü tamam artıq vurulub qutardı. 2 dənə kanyokumuz çatmadı. İnşallah indi onu da binləri gedib alıb gətirəcəyik. Ustalarımız biraz işi ilə bağlı dedilər ki, buranı tamamladılar, dedi sabah inşallah gəlib başlayacaq aratirlərini hörməyə içərdən. Allah qoysa bugünləri babaş usta da gəlir, babaş ustanı gözləyirəm gəlsin. İnşallah sabahdan polumuzu da babaş usta başlayır. Otaqlara uyğun kəsib doğrayacaq. Allah kömək olsun, Allah canını sağ eləsin babaş ustanın da. Görək bugünləri gəlməli, bir dənə kanyokla oranı bağlayacaq. Allah qoysa evin klişası tamamıca örtülübdür. Görək sabahdan önce babaş usta yəqin bugün gəlib sabahdan başlayacaq polları düzməyə. Pol düzüləndən sonra içəridə rahat hərəkət eləmək olacaq. Tərsinə düzüb içərinin elektrik işidir, suvaq işidir. O işlərimizi Allah qoysa aparacaq Allahın izni ilə. Hə, belə. Sonra karnizlərimizi alacaq. O qırağa evin kənarına çıxan yerin karnizini vuracaq. Allah qoysa elə onu da kanyokla bir yerdə gətirəcəyik. Əlavə bir də maşına pul verməyək. Allah canını sağ eləsin. Murad qardaşımız evimizin dedi altipan işini, santexnik işini, bir də montaj işini görəcək Allahın izni ilə. İndi birazdan əmin usta ilə də danışıb əlaqə saxlayacaq. Görək, havaq bekarlayır, havaq gələ bilir, gəlsin, materialını alaq verək, başlasınlar. Pəncərələrimiz də Allah qoysa gələcək Allahın izni ilə. İşimizi aparmaq üçün, işlərimizi qaydasında aparmaq üçün. Allah bütün kömək olanların köməyində olsun, civləri dolu olsun, ruziləri bol olsun inşallah. Evimizin həqiqətən gözəl bir proyekti çıxdı. Çox gözəl bir şəkildə geniş, belə gembol bir ev alınıbdır. Allah səbəbkarlarının köməyində olsun. Allah kim nə əziyyəti varsa bu evdə hamısının urzusunu bol eləsin, canını sağ eləsin. Belə gözəl evlər bizim kanalımız tərəfindən şəhid ailələrinə tikilir. Amma izləyicilərimizin son aralar mən passivliyini görürəm. Nə mənada? Videonun kommentində, videonu bəyənməkdə, ondan sonra abunə sayımızın artmağında. Yavaş-yavaş düzdür, abunəmiz artır, günü-gündən ən azı bir 5-6 nəfər gəlir. Amma onu paylaşıb qaldırmaq mümkündür. Paylaşaq hamımız, abunə sayımızı lap tez qaldıraq. Hədəfimiz bilirsiniz, 214 minə çatmaqdır. 214 minə çatandan sonra da
Hədəfimiz yenə 215.000. İnşallah Allahın izniylə ən böyük uğurumuz olar ki, abunə sayımız 1 milyona çatar. Allah qoysa Allah onu da qismət eləyəcək. O da olacaq inşallah. Elektrik işin sağ olsun. Murad qardaşımız var. Talışdır. Talış balası. Hə, o gələcək Allah qoysa. Bir nə babaş usta var Bakıdan gəlib. Pol işini o görəcək. Hə. O Murad qardaş da altipanı vuracaq. Hamamın montajını bir də elektriki çəkəcək. Allah köməyi olsun. Allah canı sağ olsun. Hə, bu ustalar bir dənə qalıbdı. Evin o belini bağlasınlar. Ara tirlər hörülməlidir. Tirləri hörüb karnizi vurub düşəcəklər. O ara hörüləcək. Hə, hə, onların hamısının arası zbor hörüləcək. Hə. Hər ehtimala qarşı bəlkə olmağına görə də. Hə, onun içərdən Allah qoysa ayaq altı qurur. İndi sabah tezdəndən başlayıb öyrəcəklər. İnşallah. Allah. Tamam. Yəni içərdən öyrənəcək onu. Hə, içərdən deyir ayaq altı qurur. Öyrəcəm. İndi gəlsin usta polu düzsün. Əsas pol düzüləndən sonra öyrəcək biraz rahat gəzmək olacaq içində. Əsas elektrik işte. Elektrik işini görüb su alsa onu hep polu vururlar. Ha, yox, birinci tərsinə düzür yağız üstə. Həm suyu çəkilsin, həm üstündə iş geçsin. Həm axırda da pol çöndərib, yondurub, ondan sonra dolğu lakın buraşıq. Allah kömək olsun, dəyərli dostlarımız, dəyərli izləyicilərimiz. Allah bayraqlarımızı həmişə zirvələrdə eləsin. O sementimiz var, dəyərli dostlarımız. İndi Suvaq için Ramin kardeşimiz görək ustalar gətsəydi. İndi Zəhvuru özüyle yenə də danışacağım. Evimizi çöldən suvadardıq. Allah kömək eləyənlərin canını sağ eləsin. Bax belə qardaşlarımız, dəyərli qardaşlarımız var. Hərəsi bir yandan, hərəsi bir tərəfdən imkan daxilində gücü çatanla kömək eləyir, köməkliyin göstərirlər. Bu evin tikilməyində Şəkər kəndindən kömək görməsək də Göyçaylılardan böyük bir dəstək gördük. Allah ömürlərini uzun eləsin. Allah kimin nə əziyyəti varsa bu evdə Allah ona qat-qat əvəzin versin inşallah. Görək pəncərələrimiz də gəlib qoyulacaq. Pəncərə qoyulandan sonra ev biraz da belə deyim öz gözəlliyini qazanacaq, öz gözəlliyini bir üzə verəcək. Aratirlərimiz hörüləcək. Ondan sonra yəni suvaq işimizdir, içərinin işləridir. Hələ vəsait tələb edən işlərimiz çoxdur içəridə. Elə o hamamın kafeliydi, pləkənin kafeliydi, hamısı xeylaq pul tutacaq. Görək babaş usta da gəlsin, görək babaş usta ilə da danışaq, görək indi yəqin ki o da əlindən gələn qədərlə hansı işlərdə gücü çatırsa, kömək çatırsa, onu da inşallah eləyəcək gücü çatanla. Bu evdə də profnastilimiz artıq qaldı. Həm kəsintilər var, həm də ki, baxaq burada bir, iki dənə. İki dənə profnastilimiz qalıbdı. 3, 4, 7, 4 da burada. 11, 14, 15 dənə. 15 dənə, 5-15 taxtamız qalıbdı. Bu da bilirsiniz, Yalman kəndində Şəhid Kənan Qəfarov qardaşın ailəsi üçün ev tikəcəyi elə Gəncədən gətirəndə bunda bir yolluq gətirmişik. Allah qoysa, elə bunların hamısı artıq qalan materiallarımızı aparıb o bir evimizdə. İşlədəcəyik, ikinci dəfə pul verməyək bir də təzdən bu materiala. Ən azı elə profnastilin bir dənəsinin uzunluğu 40 manatdan bahadır. Yani iki dəfə ona pul verməyə dəyməz elə burada da. Onsuz da başqa bir işə bu yaramayacaq. Çünki evin krişası tamam örtülüb hazır olubdur. Aparım inşallah o bir evdə işlədəcəyik. Hörcü qumumuz qalıbdır. İndi hörcü qumumuzdan yəqin ki, Evimizin tirlərinin arası sabah hörləndə işlənəcək. İki kamaz suvaq qumumuz var. Ondakı Allah qoysa suvaqda işlənəcək. Sementimizdəki 30 meşox normdur. 3 meşox da burada əlavə var. İndi onlar da işlənəcək. Həm suvağa, həm hörcüyə. Yəni, hələ ki materiallarımız var. Görək, İndi babaş usta da gəlsin. Allah ömrünü uzun eləsin. Görək, çatdıra bilsə büyün. Çatdıra bilməsə də sabahdan başlayacaq evimizin polunu düzməyə. Mən buradan səslənirəm. Bizə kafel ustası da lazım olacaq. Hamamın içinin kafelini vurmaq üçün.
Ondan sonra lambirin ustasına ehtiyacımız olacaq. Yəqin ki, çox güman ki, evimizin bax burada lambirinlənəcək. Evimizin seyf qapısını hər yerdə bilirsiniz. Bizim o dəyərli Ramin qardaşımız var, Yevlaqdan. Yevlaqdan olan dəyərli qardaşımız. Harada ev tikiriksə, həmin evlərin seyf qapısını o gözəl qardaşımız alır. İndi bu evimizin də inşallah seyf qapısını Ramin qardaşımız bilirsiniz. Pənah qardaş canlı da çıxdı ki, Ramin qardaşla danışdıq. Dedi, bu evin də seyf qapısını alacağım. Allah ömrünü uzun eləsin. Allah canın sağ eləsin. Gəncədə də bilirsinizsə, seyf qapımızı Ramin qardaşımız almışdı. Həmçinin Ağcabəddə Şəhid Elmir qardaşın evini tikəndə də Ramin qardaşımız almışdı. İnşallah bu evimizin də seyf qapısını Ramin qardaşımız alacaq. Bir də bir məsələyə toxunmaq istəyirəm ki, evimizin bax bu su noçaları var ki, çox izləyicimiz sual verir, deyir, o nətər taxılacaq. Dünən bir ağsaqqalımız da var idi, zəng elədi, mənlə bu barədə danışdı, deyir, vedrə ilə çıxın, su tökün, görün, su hara çox yığılırsa, təbii ki, oradan qoymaq lazımdır. İndi inşallah ustalarımız kirişəşini qutarandan sonra o deşiləcək su noçası. Başı da bax belə əyri noçadır, görürsünüz. Yo, oradan ora ustanovka olunacaq ki, evin çox güman küçlərindən qoyulacaq. İndi su axımı haradısa ən çox, oradan inşallah qoyacaq Allahın izni ilə. Belə gözəl evimiz çıxıbdır, belə gözəl səliqəli evimiz tikilibdir, gözəl işlər gedibdir. İnşallah indən sonra ancaq bizə pulsuz köməklik göstərən ustalara ən çox ehtiyacımız olacaq. Nə bilim, belə tam metin vurulmağında da kim kömək eləyə bilərsə, buradan səslənirəm. Tam metə gəlin köməkliyi eləyin. Bilirsiniz, əl-ələ vermək lazımdır ancaq. Dəstək olmaq lazımdır. Şəhidlər bizə görə canlarından keçibdilərsə, biz də bu yola şəhid ailələrinə görə girmişiksə, şəhid ailələrinə biz öz köməyimizi də göstərməliyik. Evimiz qıraqdan da gözəl, gözəlliyini həmişə göstəribdir, həmişə də göstərir. İnşallah hələ qoy tam hazır olsun, rəhlənsin. Tam açılış günündə görəsiniz ki, bir vaxtlar buralar nar bağı idi, narlıq idi, indi nədir? Allah bax bu gözəllikləri yaradan hər bir kəsin ömrünü uzun eləsin, canın sağ eləsin. Allah köməklərində dursun. Belə şəhidin ailəsinə dəyər verirlər, belə şəhidin ailəsi üçün gözəl şərait yaradırlar. Allah hamısının ömrünü uzun, canlarını sağ eləsin inşallah. Bu evin tikilməyində həmişə hər kəs əziyyət çəkdi, köməklik elədi. Hamıya təşəkkür edirik. Seyid Əhməd babam böyük köməkdə idi. Allah razı olsun. Yanar qardaşımızın, Yaşar qardaşımızın, Qurban Əli babanın, Səhraya bacımızın, Əli Qurbanov qardaşımızın, Zaur qardaşımızın, həmçinin bütün bizi izləyən izləyicilərimizin bu evdə köməyi, dəstəyi dəydi. Allah hamısının ömrün uzun, canın sağ eləsin. Dəyərli dostlarımız, hər gün Bakı vaxtı ilə 21:00 açılan canlı yayınımız var. Saat həmişə 9:00-da canlı yayında olur. O canlı yayınlarımıza siz də qoşulun, siz də yaxından iştirak edin, siz də fəal olun. Artıq maşallah olsun, canımızdakı adam sayı get-gedə artır, yeni-yeni izləyicilər gündə qoşulur aramıza. Hətta neçə dənə insanlarımız, neçə nəfər insanlarımız var ki, sadəcə izləyirlər. Yazmasalar da izləyirlər. Allah onların ömrünü uzun eləsin. Elə həmçinin bizim videomuza baxan insanlarımız var. Bəlkə onlardan məsələn görürük ki, canımıza qoşulmur çoxsu. Buradan xahiş edirəm, əgər baxırsınızsa, canlılarımıza da qoşulun. Hər gecə sizlər üçün, şəhid ailələrinə təskinlik vermək üçün hər axşam biz canlı yayın açırıq. O canlı yayında da istəyirik ki, sizlər bizim yanımızda olasınız. Sizlər bu ailələri, şəhid analarını tək qoymayasınız. Onlara öz köməyinizi, öz dəstəyinizi göstərəsiniz. Hamınızın birliyinizə, hamınızın köməyinizə ehtiyacımız var, dəyərli dostlarımız. Bu ailənin yaşadığı evi mən dəfələrlə sizlərə göstərmişəm. Çox çətin bir şəraitdə yaşayırlar, çətin bir vəziyyətdədirlər.
Belə bir vəziyyətdə yaşamaq həqiqətən də çox çətindir bu ailə üçün. Ayxan, nətərsən Ayxan? Sür sən çəkim. Bu xarab olub. Xarab olub bir şey. Nə olubdu? Təkər sınıf. Təkər sınıfdır? Hə, bildim, bildim. Düzətdə onu dikəl. Təkər sınmıyı baxın. Düz tut onu. Hə, indi irəli sür. Qavaq rolunu düzəlt. Hə, irəli sür indi. Yox, o heylə yox, yox, əlindən sür. Sür, sür, əlindən sür gedəcək. Görsən işləyir təkər. Otur, yavaş yavaş sür, o gönəs. Hə, dəyərli dostlarımız. Bax, belə bir görsünüz. Şəraitdə yaşayan bir şəhid ailəsi. Nə demək olar, həqiqətən göz önündədir. Acınacaqlı bir vəziyyətdir. Evin, bax, belə kərpişdən hörülməyi. Baxın, əl dəydikcə belə sökülür. Allah özü kömək olsun. O görsünüz, pəncərələr klyonkadandır. Xahiş edirəm hamınızdan, bax, belə ailəyə dəstək olun, belə ailəyə köməyinizi göstərin. Yəni, bu ailənin adicə görürsünüz, paltarı yığmağa belə bir yeri yoxdur. O paltarı belə evin arxasında, bax, belə bir yerə yığırlar. Baxın, görürsünüz. Ha, bax, gördüyünüz şəhidin ailəsinin yaşadığı evin bay yeri. Palçıqdır, gördüyünüz adı palçıq. Ha, bu şəhid qardaşımız həmin bu evdə böyüyüb boya başa çatırdı. Evin keçək, baxın, içəri hissəsi. Evin üstü yoxdur, baxın. Bir dəqiqə. Ha, baxın, evin üstü yoxdur, bax, budur. Yenə harada geçsək, yer, bax, belə pal çıxdı. Bax, elə həmçinin də burada da evimizin pəncərlərini görürsünüz. Bir klyonka. Bəli, dəyərli dostlarımız, bax, burada da şəhid Elnur qardaşımızın şəkillərini görürsünüz. Bax, bu da şəhid Elnur qardaşımızın böyüdüyü, boya başa çatdığı evdir. Keç ana, keç oradandır. Elə qoy izləyicilərimiz də bir görsünlər səni. Hamısı elə fərd balamızda tez-tez sənə orada səbir diləyir. Bilmirəm, canlı da görmürsünüz. Fərd balamızda tez-tez deyir ki, Allah haqqəmübinin. Ömrünüzün eləsin, deyir Allah səbir versin ona, dözüm versin. Və Elnur qardaş bu evdə böyük boya başa çatıbdı. Elnur qardaşımız haqqında biraz az da olsa məlumat verə bilərsinizmi? Ki, neçənci ildə anadan olubdu, məktəbə nə tərk etdi, bu şəraitdə nə tər böyüdü, biraz onunla danışa bilərsiniz, mümkündürsə. Və narahat olmaz, səbir. Danışmaq. 2001-ci ildə bu evdə bu evə başa çatır, bu evdə böyürdü. Bu evdə böyürdü. Uşaqlardan fərqli olub, sakit olub. Sakitliyi ilə həmişə seçilib, özdə şəhidimiz. Uşaqlardan həmişə deyib ki, oxumaq istəyirəm. İstəyirəm, oxuyun, sizə bir tərəfə, bir tərəfə uşaqlar, çətin vəziyyətdə, bir tərəfə çıxardım sizi. Hələ çətin vəziyyətdə də oxuyurdu. Çətin vəziyyətdə oxudu. Üçüncü kursun, üçüncü semestri başlayanda, uşaq ödənişi edə bilmədi.
bu barədə danışmışam oraya. Yəni ki, bərpa edirəm 15 il müddətində. Gələrəm dünyanın da təzən ki, işləyərəm, yığıb gəlib davam edirəm. Heç bir sorun mənə belə deyil. Çox yerə müraciət edirəm. Akıllı yüzeye asker gitmeli oldu. Onu çağırdılar. Değil ama Nix olsun ki o da bizim vətən borcumuzdur. Xidmət, vətənə xidmət borcumuzdur. Əvvəl axır gedib çəkməliyik də xidmət izləkməliyik. Elə. Gedim gəlim. Sonra da İnşallah Allah qoysa Allahın əzniyinə Allah səbir versin inşallah bu çətin bir şəraitdən də qutararsınız Allah qoysa eviniz də azalır. Çətin bir vəziyyətdir. Allah öz səbir versin inşallah. Axırıncı dəfə danışıb sizlə yoxsa? Deməli 12 axşam danışmışdı. Onda danışırdınız yoxsa? 12 axşam bir danışdı mənim. Yılda atasının telefonuna, yəni atası deyir ki, onlardan danışdıq. Yəni, deli sözlərdə oldu. Deyim, 5 milyon olacaq orada sözüm. Sözüm oldu ki, özünüzü yaxşı olun. Aşağıda özünüzü qoruyun, yukarıda Allahsız doğrusu. Bunlara demişdim. Sonra 13 yılı, yəni mən görməmişim, həyatda panik etmiş görmüşüm. Telefonda evi yok. Telefonda o kadar deyirdi ki, ona şəkirlərim var, bilənsin var. Ehtiyatla işlədir, ne yani çox ürəm üstünə getirir. Panikdə zaten ki, düşərsin var, suya düşərsin. Yəni ki, görməmişim, yəni zəng vurub mən görməmişim. Eşitməmişim. Çox təəssüf ki, mən uşağın bəlkə sonucu evi mən nəsə deyəcəyim ki. Görə bilmənim ki, görəsən nə deyəcəyim ki, mən. Atası ilə zadından danışıq yoxsa? Dayısı ilə danışıq, qardaşı ilə danışıq. 14 ilə danışıq elə. Dayısı ilə, qardaşı ilə danışıq. Sonra dayısı deyib ki, poza verəcəm. Heç dayı. Mən səhə birazdan yığacam, deyəcəm poza verərsən də. Yoluyarsan. Dayısı deyir ki, mən nə qədər yığdım, onu eləyəcək çıxmalı. Hə, yığam. Axşam üstə 4-5 iradələrini yığdım deyib, bunlar gün ortamı. 12-13 iradələri yığıb, dayısı ilə danışıq. Sonra zəng vurub həmən nömrəyə keçir. Ki, pul verəcəm. Nə pul demək yox mənim. Yəni, çox çətindir. Heç cürə qala bilmirəm belə. Belə bilirəm gələcək. Axşamlar bunu lap darıb. Üniversitetə neçənci ildə girdi? 2017-də mezun. Yəni, ulanışda bir tələ getdiyim tam verdi ki, 2018. Hazırlıqsızca söz biliyinə girdi. 4 ay kursa getdiyim, 5-6. Orada hazırlaşdı, özlədiyə çəkilişləri var ki, mən hazırlaşdım. Qəbul oldum. Bəli, bəli. Onlar yəni, öz telefonda da vardı, hələ Sami məni var, ona təşəkkür edədi ki, yəni. Oradan onda köməklik göstərmişlər də kursuna bağlı hazırlaşmağına. Oradan hazırlaşdırdı. Onlar müəllimlər çox sağ olsun. Güzəşdiyiblər, öyrədiblər. Onda hamısının canı sağ olsun. Köməklər olsun. Mən özü təşəkkür edirəm. Çəşəkkürlər deyil. Axırda Sami müəllimin adı çəkib. Öz telefonu da var. Amma o telefonlara çəkib uşaq verilməsə də həmin çəşəkkür yayılır. Məzuniyyət vaxtı özü gəlmədi, yoxsa dedi? Nəsə, hər dəfə bir şey olur deyir. Deyir ki, gələcəyəm, nəsə deyir ki, anam. Deyirlər, qeyd edir ki, kağızlar da hazırdır. Sonra deyir ki, alınmadı, qaldı, gələmədi, qaldı. Elə, elə, çay. Gözləyir,
gözlədim. İndi ama 25-i mi tövsiyə edəcəm? Soruşdum hocam, komandirlərdən adam uşağı gələndə. Deyir ki, doğrudan təsdiqlənmişdi. Öz deymiş ki, ana bəs təsdiqlənir. Daha 100% gəlim də çağırız, hər şey hazır. Yəni, gələ bilmədi, yazıq deyirdim, mən vaxtı gələcəm. Həm də uşaqlara mən aparacaq çoxluğu. O əsgərlərə mən aparmaq istəyirmiş. Bacarakim yani uşaqlara ben ona tarif edilir. Kısmet. Allah'ın yazdığı kısmet. Yazılışan işte o cinler koymuşum. Mezarlıkta görüm ki kalbimde heyli. Hiç emin. Kömür olsun ne diyeyim. Sabır versin. Demiştim. Çok da bir şey versin. Bir illik olmadı da, bir il 6 aylık oldu bir şeye göre. Universitetdən köməkliyə eləmədilər ha ona karşı. Yox, elə deyirlər ki, 100% sabirəm. Yalvarın 8-dir, ödəniş edilməli, yoxsa imtihana bıraxılmışsa. Yine hemen sözlər, telefonla uşağın Bəlkə də tanınsaydı, üzə çıxardan olsaydı, kömək eləyən də olardı, əlbəttə olardı. Mən elə bir şey gəlib görsədən, kağızda da olmuş ki, anam, yəni evlər xanımdır. Heç yerdə işləmir, yəni şey evdə olur, pastiyandır, atam fəhləmir. Yəni kağızı alıb aparmışdım. Yəni, çətin bir şərhətdə böyük də. Hər şey elədir ki, ona gedən kağızı var. Hansı ayda bəs getdi əsgərliyə? Oktyabrın da. Oktyabrın da. Məşdəb, universitet deməli dayandığı yanvar ayına. Bu neçə çalmadı çalışları. Sonra apreldə çalmadı, iyun da çalmadı. İyun ayında mı? Yani iyun oldu, orada çalışlar. Yani yenə çalmadılar, elə orada uşaqlarla, yani məktəblə maraqlar ki, bəlkə yandan çıxmışam, belə falan, qayıt okuya bilərəm, nə bilmə. Çox zeyrəm, yəni qazi deyib, yenə ona götürdüm. Dedik ki, payızda, oktyabrda aparacaqlar. Yani çağırış olur, getdi, gəlir, yoxlanışın azarlar. Dedik ki, sağ olun, belə bağlı. Yani, 9-da qərar gəldə çapaqlasına getdi. And içməsində zəndə, yani sən yanındaydın. Çəkilişdə, şəkildə görmüşdüm. Yani, getdim, ama uzaq oldu. Yine, dedik ki, biraz get, çatdı. Yani, uşaqlar ki, o yüzə, bu yüzə gedir. Onlar deyir ki, evi yok, ama öyle bizler gittiler. Yerine gireceğiz, sözde de yani hiç mi olmaz, ne olur? Onlar gitmiştik. Ben ne yakışıcı gitmiştim. Akırıncı defa ondan düşme de gördüm. Ha, orada gördüm. Ha, bir de bir dönüşte işte getirdi ama hastalık pandemiye baktılar. Olduğuna dediler ki, icazı yoktu. Karona. Ama apardığımız aileleri aldılar. Sonra görüşe koymadılar ama apardığınız... Görüşmeye ne kadar... Ne kadar dedik ki, ne olur ki, uzak yedirmemiş, görmüşler. Yani hiç icazı vermemiş. O korona vakti koymurdular, görüş yok muydu? Çok yandı. Dedik ki, şey, adamlar biraz çoktu. Azalar, her şey, bir iş adama görüş verirler, yeni bir gelseydi için olsun görerdik mezuniyetine gelmiş olay 15'i yere geldim yani hele de demiştik ona demiştik 15'i gelmemiz var Allah sabır versin hadi Allah okuyabilmezsen başa vurmasın məktəbin yani ki çok yani nazik çok ağırdı ağırdı başına Hiç olmasa arzusun, yine çatardı, uşağın neyden çıkmış olacak? Hiç olmaz. Yine olamıyorum, uşağın.
vazif edə bilərəm uşaq idi. Deyirdim, Allah deyəsən, nə olub ki? Bir də görəcəyim, vaxt keçib gəlir, sizə keçir, orada vaxt. Amma burada vaxt tez keçir, deyirəm. Bir də görəyim ki, gəlmiş, özür deyirsiniz ki, niyə biz dağıtırdık ki, vaxt deyir, keçir, qalsın da, yəni özür deyirsiniz. Deyirsiniz ki, görək də ana, görək də ana.